قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، Allah Subhanahu taalanın tövfiq və yardım nəticəsində, sayəsində İmam Buxarinin səhhini oxumağa davam edirik. Növbəti baba keçid alırıq. 44-cü bab, 34-cü bab. İmam Buxari buyurur rahimehullah: "Babun əz-zəkatu minəl İslam." Zəkat İslamdandır babı. Yəni burada İmam Buxari nəyi qeyd eləyir? Əməlləri diqqət etsəz, əməllər sayəsinə gəlir və burada qeyd edir ki, İslamın rükunlarına olan zəkat nədəndir? İmandandır, imanın əməllərindəndir. Yəni, kim onu haqqı ilə verərsə, imanını artırmışdır. İmanını artırar. Ümumiyyətlə, biz də qeyd etmişdik ki, əhlüsünnənin etiqadına görə, əhlüsünnənin etiqadına görə iman və İslam sözü idəftərəqə içtəmə mənasındadır. Yəni, bir yerdə gələrsə müxtəlif mənalar verir, müxtəlif gələrsə, ayrı-ayrı gələrsə, hər ikisi bir-birinin mənasını bir-birinə daxil edir. Bəzi elm əhli hədislərdən, qədimlərdən, yəni burada demək olar ki, xüsus xırda ixtilaf var. İbn Xüzeymə kim məsəl üçün, onlar deyirlər ki, iman və İslam eyni şeydirlər. İman və İslam fərqi yoxdur, ayrı gəldi, bir yerdə gəldi, hər ikisi bir-birinin mənasını ehtiva edir. Sonra İmam Buxari ayəni gətirir və buyurur: "Qavluhu və qavluhu və mən umiru illə liyəbudullaha müxlisinə ləhuddinə hunəfə və yuqimussalatə və yutuzzəkatə və zəlikə dinul qayyimə." Buyurur rəhməhullah, Bəyinə surəsinin 5-ci ayəsini gətirir, məşhur ayəni bildiyimiz. Yəni onlara yalnız və yalnız dini Allaha müxlis, xalis edərək, hənif olaraq. Yəni hənif nə idi? Dedi ki, şirkdən tövhüdə meyl edən hənif olaraq dini Allaha xas edərək ibadət etmək əmr olunmuşdu və namaz qılmaq əmr olunmuşdu və həmçinin zəkat vermək əmr olunmuşdu. Sonra Allah Subhanahu taala ayənin davamını buyurur: "Və dəlikə dinul qayyimə." Və doğru din də məhz budur. Yəni bu ayə İmam Buxarinin tərcüməsinə birbaşa, yəni açıq-aydındır əlaqəsi. Yəni bu ayəni alimlər yəni əməllərin imandan olmasına dəlil gətirirlər. İmam Şafii buyurur ki: "Leysə əleyhim", yəni murciyə. "Leysə əleyhim ey murciyə", yəni murciyəyə qarşı əhəccə min hədil ayə. Bu ayədən daha şiddətli hüccət yoxdur. Yəni, bu ayə onların etiqadını yerlə ihsan darmadağın edir. Və Hənif də qeyd etdi ki, zəlalətdən hidayətə və yaxud şirkdən tövhüdə meyl etməyə deyilir. Sonra İmam Buxari 46-cı hədisi gətirir. Buyurur, rəhiməhullah, qalə həddətən İsmail. İsmail kim idi? Qeyd etmişdi İbn Əbi Uveys. Dedi ki, İmam Malikin bacısı oğludur. Qalə həddətən Məlik ibn Ənəs. Ən əmmihi, Əbi Suheyl ibn Məlik. Əbu Seyyid ibn Məlik, yəni İmam Malikin əmisidir, tabinlərdəndir, onu da qeyd etmişdik. Sonra buyurur, ən əbihi, atası da kimdir? Nəfi ibn Məlik ibn Əbi Amir, Əl-Əsbahi. O da öz atasından, ənəhu səmiə Talhəd ibn Vəydullah. Bu isnad, baxın, bütün başdan ayağa qohumlardır. Hamısı da Mədinə əhlidir. Talhəd ibn Vəydullah da, yəni bildiyimiz 10 nəfər cənnətlə müjdələnmiş olan məşhur səhabələrdəndir. Hicrətin 36-cı ilində dünyasını dəyişib, Peyğəmbər sallallahu əleyhi və səlləmi, yəni onun fəzilətləri çoxdur, inşallah yerində gələcək. Peyğəmbər sallallahu əleyhi və səlləm Uhud döyüşündə hamı tərk eləmişdi, o qalır, bədənlə qoruyur və Peyğəmbər sallallahu əleyhi və səlləm qoruyarkən əli və yaxud barmaqları ox və yaxud nizə zərbəsinə tuş gəlib, nə olmuşdu? Şüllət, iflic olmuşdu. Və buyurur, Talhə ibn Ubeydullah deyir ki, yəqulu cəə rəculun ilə Rasulillah sallallahu aleyhi ve sellem min əhli Nəcd səirə rəs. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yanına Nəcd əhlindən bir kişi gəldi, yaxın gəldi. Səirə rəs, yəni saçı dağınıq vəziyyətdə. Yusmu dəviyyə səvtihi, yəni səsinin şiddəti eşidilirdi. Və lə yufqahu mə yəqul, amma dediyini başa düşmürdük. Hətta Peyğəmbər sallallahu aleyhi ve selləmə yaxınlaşandan sonra fə idə huvə yəsələ ənil İsləm. Yəni, eşitdi ki, o, İslam haqqında soruşur. Fə qalə Rasulullah sallallahu aleyhi ve selləmə xamsu salavətin fil yom və leylə. Və Peyğəmbər sallallahu aleyhi ve selləmə ona cavab verir ki, gecə, gün və gecə ərzində 5 namaz, yəni İslamdan danışır, 5 namaz.
Fəqalə hələ aleyyə qayruhə. Yəni, onda kişi ona soruşur, mənə bundan başqası varmı, vacib buyurulmu? Qalə lə, Peyğəmbər salsan buyurur, xeyr, illə ən tətəvvə, ancaq nafilə istəsən. Qalə Rasul, yəni, lafil elərək, nafilə istəyərək, öz tərəfində müstəhəb namaz kimi qılsan. Qalə Rasulullah sallallahu aleyhi və səlləm, onda Peyğəmbər salsan sözün davanda buyurur, və siyam Ramazan və Ramazan orucu, qalə həl əleyyə qayru, kişi yenə soruşur ki, mənə bundan başqası varmı? Vacib olaraq yəni, üzərimə, qalə lə illə ən tətəvvə, Peyğəmbər salsam yenə təkir ki, xeyr, ancaq nafilə istəsən. Qalə bədəkə Rasulullah salsam əzzəkət, sonra Peyğəmbər salsam zəkəti qeyd edir, qalə hələ aleyyə qayruhə və kişi yenə soruşur ki, mənim üzərimə bundan başqası düşürmü? Qalə lə illə ən tətəvvə, Peyğəmbər salsam buyurur ki, xeyr, ancaq nafilə etsən, nafilə versən, qalə fəədbərər rəculu və huvə yəqul və kişi bundan sonra dönüb gedəndə belə deyirdi, özünə belə deyərək getdi. Vallahi lə əzidu alə hədə və lə ənqus. Vallahi mən bunun üzərinə heç bir şey artırmayacağam və bundan da heç bir şey əskitməyəcəm. Və onda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əfləhə in sadəq." Əgər düz danışsa, yəni düzgün olsa, doğru olsa, nicat tapmışlardandır. Yəni dediyin üzərində doğru olsa, nicat tapacaqdır. Bu kişi haqqında alimlər ixtilaf edib kimdir? Allah alim, yəni İbn Həcər üstün görür ki, bu Diməm ibn Sələmədir. Diməm ibn Sələbə sahabi və onun da Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlişi hicrətin 9-cu ilində olunub. Və bir rivayətdə gəlir ki, Ənə xəbəirəhu ələ bəbil məscid. Və o gəlir, dəvəsini məscidin qapısında yatıstırır və sonra və thumma alaq aqalahu və sonra aqala aqal nədir bilirsiniz də ərəblər başında fırlayır belə aqalahu yəni dəvənin ayağını qatdır belə ki dəvəni ilə bağlayır ki qaçmasın. Bu rivayətin özünün həmən bu hədis olmağı haqqında ixtilaf var. Allah alim oxşur ki budur. Yəni həmən hədisdə gələn Diməm ibn Sələbədir. Ona görə alimlərin İbn Həcər deyir ki bu hədis ikisi də eyni haldır. Yəni söhbət burada bu hədisdə bu kişidən gedir. Və o hədisin davamında Ravinin sözü ki, fəidə huvə yəsələni İslam, o İslamdan soruşurdu, yəni soruşmağa bəyan olur və Peyğəmbər sallallahu əleyhi və səlləm ona zahir əməllər əmr edir, hansı ki İslamın zahiridir və İslama o əməllərlə kişinin İslamına hökum verilir. Yəni namaz, oruc, zəkat. Və bu da nədir? Açıq aydın İslamın, əməllərin İslamdan olmasına, İslam olmasına dəlildir. Sonra hədisin davamında Ravi buyurur, xamsu salavatin fil yevmi vəl leylə. Gecə və gündüz 5 namaz, yəni gün ərzində. Gecə deyəndə burada məğribdən sonra işəyə qədər vacib namazlardan söhbət gedir. Və kişini soruşmalı ki, bundan başqa mənim üzərimə vacib olan varmı? Peyğəmbər salsam deyir, xeyr, ancaq və ancaq əgər nafilə istəsən. Və burada Peyğəmbər sallallahu əleyhi və səlləm şəhadətdən qabaq fikir versə şəhadət demədi, namazları əmr etdi. Nəyə görə? Çünki adam artıq müsəlman idi. Və müsəlman olaraq gəlmişsə, ona artıq şəhadət əmr etməyin ehtiyac qalmır. Ona şəriətin əhkəmlərini əmr edirsən. Və burada da həmçinin açıq aydın dəlillik var ki, dəlil var ki, insana gün ərzində 5 namazdan artıq namaz vacib deyil. Hənəfilərə yenə rəddiyədir. Hansı ki, onlar nə deyirlər? Deyirlər, vitr vacibdir. Bu hədis onu göstərir ki, 5 namazdan başqa namaz vacib deyil. Yaxşı sual versək, onda cümə namazı və yaxud da ki, bir rəyə görə məscidə gəldi qudum, yəni məscidin haqqı namazı, ona cavab vermək olar ki, bu gün və gecə ərzində olan namazlardan deyil. Bu, xas səbəblə bağlı namazdır. Burada hədis nədir? Fil yevmi və leylə. Gün ərzində mütəmadi olaraq qıldığın 5 namazdan söhbət gedir. Sonra hədisin davamında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur və siyam Ramazan və yəni sonraki bildiyimiz sualları verir. Və Ramazanın orucu haqqında danışmışdıq. Sonra zəkat haqqında soruşur. Və Peyğəmbər salsamdan soruşur ki, bundan başqa mənim üzərimə vacib düşürmü? Peyğəmbər salsam deyir, xeyr. Və bu şəhid yeri, hədisin şəhid yeri burasıdır ki, nədir? Zəkat nədir? İmandandır. Və möminlərin sifətindəndir zəkat vermək. Zəkat haqqında inşallah geniş vaxtı gəlin danışacağıq. Amma qısa qeyd etmək olar ki, necə Allah-u Teala buyurur möminləri vəsf edərkən. Vəllədinəhum lizzəkəti fəilun. O kəslər ki, möminin surəsində zəkatı verərlər. Və zəkatın imandan olmasına başqa hədislərdən misal çəkmək olar. Abdullah ibn Muaviyyətə Əl-Ğadiri buyurur, radiyallahu anh, qalə nəbi sallallahu aleyhi səlləm. Demək, Abdullah ibn Muaviyyətə Əl-Ğadiri deyir ki, Peyğəmbər sallallahu aleyhi səlləm dedi, Fələtun mən fəaləhunnə fəqəd daimə ta'məl iman. Üç şey var ki, kim onlar edərsə, artıq imanın
dadını, zövqünü dadmış olar. Mən əbədə Allah vəhdəhu və ənəhu la ilahə illallah və əğta zəkətə məlihi tibətən bihə nəfsəhu rafidətən əleyhi kullə əm. Deyir ki, kim Allaha, tək Allaha, yəni şəriki olmayan, ibadətə layiq tək Allaha ibadət edərsə və malının zəkatını, burada şərt var, tib nəfs, nəfsinin razı qaldığı halda, yəni necə dilə, bizim dilə desək, könül xoşluğu ilə verərsə, davamiyyətli olaraq, bu adam nə olar? İmanın dadını dadmış olar. Və İbn Rəcəb deyir ki, zəkat, yəni birisi də şəriətdə zəkat həmçinin Quranda sədəqə də keçir, hədislərə sədəqə də keçir. Sədəqə də özünədir, sədəqə sözü nədir? Təsdiq, sadaq, saddaqa feilindən, yəni təsdiq etmək. Necə İbn Rəcəb buyurur, bu nədir? Burhandır. Nəyə burhandır? İnsanın imanını təsdiq edir. Yəni sən sədəqə verirsənsə, zəkat verirsənsə, bu insanın sənin imanının dəlilidir. Çünki insan xoşluq, könül xoşluq, əgər onun içində iman olmasa, o könül xoşluğu ilə malını heç vaxt nə edəməz, verməz. Və bu və bir dəfə də yox, iki dəfə də yox, ömür boyu davamiyyətli olaraq. Və bu nədir? İnsanın imanına dəlalət eləyir. Və sonra hədisin sonunda kişi buyurur ki, "Vəhvə yəqul vallahi la əzidu alə hədə və la ənqus." Deyir ki, vallahi mən buna heç bir şeyi bunun üzərinə artırmayacağam və heç bir şeyi də əskitməyəcəm. Və Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Əfləhə insadəq. Əgər sadiq dediyində doğru olarsa, nicət tapmış olar. Və İbn Battal buyurur ki, bu hədis dəlildir ki, fərzlər nə adlanır? İslam adlanır. Fərzlər İslam adlanır. Və əfləhə insadəq sözü də, yəni nicət doğru dediyində doğru olarsa, nicət tapar sözü də dəlildir ki, kim bunlara iltizam olaraq, bunların üzərində davamiyyətli olmasa, nicət tapmaz. Məfhum, əks məfhum nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm ki, əgər bunun doğru, dinində doğru olarsa, nicət tapar. Kim doğru olmazsa dinində demək nədir? Demək nicət tapmaz. Yəni, nicət tapmamaqda, nicət nədir? Fələh nədir? Fələh, biz deyirik ki, fələh qorxduğun şeylərdən qurtarıb, istədiyin şeylər əldə etməyə fələh deyilir. Yəni, axirətdə və dünyada. Yəni, nicət tapmaq istəyirsənsə, bu dəlildir ki, Allah subhanahu taala ibadətdə doğru düzgün olmalısan. Həmçinin bu da birbaşa nəyə ziddir? Murciyənin sözünə ziddir. Yəni, murciyə dəlil, əks dəlildir ki, onlar deyirlər ki, əgər sən iman kəlməsini işlətdinsə, iman yerləşsə qəlbində, sənə heç bir problem yoxdur. Və burada bir şey diqqətə, bir xüsusi diqqət etmək lazımdır. Burada Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, görürsünüz, şərtlə qoyur, əgər dində doğru olarsa. Yəni, buradan dəlil götürülmür ki, nafilə əməllər eləmirsənsə, bəsdir. Əlbəttə, əsl odur ki, nafilə əməllər nafilədir, vacib deyil. Lakin, hədis, məşhur hədis var, bilirik. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü insanın ilk soruşulacaq əməl nədir? Namazıdır, vacib namazları, fərz. Əgər onlar yerində deyilsə, vaxt etibarilə, huşu etibarilə, səhvlərsiz yerində deyilsə, baxılacaq qulun nafilə ibadətlərinə. Və nafilə ibadətlərinə nə edəcək? Tamamlanacaq. Və həmçinin nafilə ibadətlərlə də Allaha yaxınlaşmaq var. Və biz hansımız öz namazımıza qarantiya verə bilərik ki, bizim namazımızda heç bir problem yoxdur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, fərz namazları qılırıq, bəsdir. Kifayət edir. Yəni sən özünə öz fərz namazına əminsənsə, onda nafilələr qılma. Amma əmin deyilsə, indi gələcək səhabələr necə qorxardılar. Həmçinin bir xüsusda qeyd etmək lazımdır ki, Müslim rivayətində İsmail ibn Cəfərdən, onun yəni bu Malikdən gəlib, İsmail ibn Cəfərdən də gəlib, Müslim rivayətlərinin birində orada hədisdə keçir ki, əfləhə və əbihi insadəq. Nicat tapmışdır, al atasına and olsun ki, əgər doğru düzgün danışırsa. Burada alimlər və əbihi sözü burada, atıya andısır. Biz bir-iki Peyğəmbər sallallahu əleyhi və səlləm Allahdan başqasına and içməyi qadağan edib. Yaxşı, bu nədir? Alimlər müxtəlif sözlər deyiblər. Allah alim, hansı ki üzərində durulan ən yaxın söz, hansı ki Şeyx İbn Teymiyyə, İbnül Qeyyim, müasir imamlarımızdan, müasirlərdən də qabaq, yəni bu hədisi zəifləşdirən İbn Baz, Şeyx Albani, Şeyx Hüseymin, İmam Qurtubi, Darəqutni və başqaları. Bunlar nə deyiblər? Deyiblər ki, bu ləfz şazdır. Yəni, Müslimdəki o rivayət nə deyir? Bu ləfzlə zəif olur. Əslində özü səhihdir, hədisin özü səhihdir, əsli səhihdir. Lakin o rivayət, tək orada xüsus qeyd etmək və əbihi, o nə olur? Zəifdir. Həmçinin bunu Sənani və İbn Qudamə və başqaları da bunu qeyd etmişlər. Keçək hədisin faydalarına. Hədisin faydalarından qeyd etmək olar ki, sahabələrin xeyir öyrənməyə həris olmaları, xeyir üzərində xeyirə çatmağa həris olmaları. Həmçinin hədisin faydalarına nədir? Sahabələr sual verəndə adətən,
adətən yox, ümumiyyətlə, onların sualda məqsədi nə idi? Əməl idi. Əməl idi. Necə ki, sahabə bir başa deyir ki, bundan bir şey əskitməyəcəm, bundan bir şey artırmayacaq. Həmçinin, burada yenə hədis dəlil var, nədir? Rəhlətun fit tələbil ilm. İlm tələb etmək üçün səfərə çıxmaq. Sahabədir Nəcdən, yəni səhradan haradan hara gəlib, Peyğəmbər s.ə.və İslamı, bəzi vəayətlərdə var ki, Peyğəmbər s.ə.və əxbərahın şərəil İslam. İslamın şəriətlərə, qaydalar haqqında, qaydalar haqqında, qanunlar haqqında soruşur. Yəni bu hədis müxtəsəridir, uzun şeylərdə gəlib, rivayətlərdə gəlib ki, Peyğəmbər s.ə.və birbaşa namazdan danışmır. Peyğəmbər s.ə.və İslamın şəriətindən, qaydalarından danışır və içində də onun namaz gedir. Həmçinin Dıməm ibn Sələb, Sələbəniyə açıq aydın onun fəzilətini dəlalət eləyir. Həmçinin hədisin faydalarından elm tələbəsi bilmədiyi şeyi alimdən, böyüklərdən soruşmağı, təfsirini öyrənməyi. Və həmçinin hədisin faydalarından, bunu qeyd etdik, gün ərzində, gün və gecə ərzində 5 namazdan başqa vacib namaz yoxdur. Və həmçinin hədisin faydalarından insan malında da daimi olaraq, burada da qeyd etmək lazımdır, biz bəzən deyirik ki, insanın bəzi hallarda öz malından, sədəqədən, zəkatdan yəni başqa, qanun odur ki, zəkatdan, sədəqədən başqa, zəkatdan söhbət gedir, sədəqə deyəndə zəkat nəzər duram. Onun malına vacib haqq yoxdur, yalnız davamiyyətli olaraq. Amma hədislər var, Peyğəmbər əsas nədir ki, qonşusu ya az olduğu halda bu toxma yatma ona halal deyil. Yəni bu və yaxud bir şey ayrıt deyilir ərəbcə, yəni müəyyən bir şey, ehtiyac vaxtı, ümumiyyətin ehtiyacı olan vaxtı, müəyyən xas zamanlarda zəkatdan başqa da vacib qulun üzərinə necə fərdu kifayə fərdlərin kimi vacib mal söhbətlərində vacib ödənişlər yarana bilər. Həmçinin hədisin faydalarından kim zəkatını bu ibadətlər yerinə yetirərsə və zəkatını da xüsusi olaraq, zəkatını da vaxt qeyri, doğru düzgün verərsə, qiyamət günü nicat tapmışlardan olar. Həmçinin, burada açıq aydın qeyd etdik ki, murciyə rəddiyə var, murciyə tayfası. Nəyə görə? Çünki Peyğəmbər s.ə.v. fələhi, fələh nə idi? Dedi ki, nicat tapmağı, yəni udmağı fərzlərdə nöqsan olmamağına bağladı. Murciə nə deyir? Deyir ki, imanımız varsa, imanımız Cibrailin, Mikailin imanı kimidir. Bizə heç bir şey ziyan vurmaz. Amma Peyğəmbər s.ə.v. ziyan vuracağı şeyi nəyə bağladı? Fərzlərdəki nöqsana bağladı. Yəni, fərzdə nöqsan varsa, ziyan vuracaq. Bu da Murciənin sözünə nə deyir? Müxalifdir. Və sonra növbəti hədisə keçid alırıq. Növbəti baba, bab 35, buyurur İmam Buxarə rəhiməhullah, Bəbun ittibəul cənazəti minəl imən. Buyurur ki, cənazənin dalınca getmək, arxasınca getmək imandandır. Yəni, bu bab da digərləri kimi əhlüsünnənin əqidəsinə eytiqadını təsdiqləyən babdır. Hətta cənazənin arxasınca getmək kimi əməli nə adlandırdı? İman adlandırdı. Və növbəti 47-ci hədisə keçid alırıq. İmam Buxari buyurur, Qalə həddətənə Əhməd ibn Abdullah ibn Əli Əl-Məncufi Buyurur ki, Əhməd ibn Abdullah ibn Əli Əl-Məncufi, bu da hicrətin 252-ci ildə dünyasında dəyişik, İmam Buxarinin az hədis rəvayət edən şeyxlərindəndir. Qalə həddətənə Ruh. Ruh kimdir? Ruh ibn İbadə Əl-Qeysi. Yəni, abiddir, çox hədis rəvayət edənlərdəndir, səbtdir, yəni siqə ravilərdəndir, hicrətin 205-ci dünyasını dəyişib, yəni fəqih idi, sünnədən, təfsirdən özünün kitabları var. Qalə həddətənə Əvf. Əvf Əbu Suheyl Əl-Ərabi. O da ətbə tabinlərdən, hicrətin 146-cı dünyasını dəyişib. Anil Həsən və Muhamməd. Buyurur ki, demək, Əvf kimlə rəvayət edir? Həsəndən, Həsən kim idi? Həsən Əl-Basri. Və buyurur ki, və Muhamməd. Muhamməd də kimdir? Muhamməd Əbu Bəkr ibn Sirin. Bildiyimiz məşhur tabin ibn Sirindir. Həsən haqqında biz danışmışdıq, hicrətin 110-cu ildə dünyasını, hər iki hicrətin 110-cu ildə dünyasını dəyişib. Sadəcə olaraq Həsən Muhamməddən, İbn Sirindən 10 gün böyükdür, haradasa özür istəyirəm, 10 il böyükdür. Və Muhamməd İbn Sirin də ondan 9 ay sonra vəfat edib. İbn Sirin atası Sirin bildiyimiz kimi Ənəsin mövləsi idi, Ənəsin qulu, azadlısı idi
Və anası Ummu Muhammed, Peyğəmbər sallallahu aleyhi ve sellemin özü Sıddıq Əbu Bakr'ın mövləsi idi və Peyğəmbər sallallahu aleyhi ve sellemin 3 yoldaşını elə təbliğ edib, o vaxt qadınlara həkimlik edirdi, bizim dildə isə təbliğ edirdi və onun üçün dua eləmişdilər. Onun üçün dua eləmişdilər və onun səbəbi elədir ki, bir alimlər ixtilaf edib, 4 və yaxud 6 uşağı olur Sirinin, hamısı tabiindir, hamısı hədis ravisidir və ən məşhurları da İbn Sirindir. Həmsinin hədis var, qardaşı Ənəsdə, Ənəs ibn Sirin və Hafsa ibn Sirin. Bunlar hamısı hədis raviləri, tabinlərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrinin duası səbəbilə. Allah ələm. Burada diqqət etsəz, Anil Həsən və Muhammed gətirir. Yəni, Həsən və Muhammed o ikisinə rəvayət edib. Nəyə görə gətirir? Həsən özü Əbu Hüreyrədən, hədis Əbu Hüreyrədən rəvayət olunur, ən gəlir, ən Əbu Hüreyrə. Həsən Əl-Basri qeyd etmişdir ki, nədir? Müdəllisdir. Ən Əbu Hüreyrə, yəni ki, Əbu Hüreyrədən yəni eşitməyində dəlil deyil. Və müdəllis olduğu üçün bu hədis nəyə düşür avtomatik olaraq? Yəni, əyrili olsa, zəifə düşür. Və ondan da əlavə, ümumiyyətlə, hətta açıq aydın munqati də ola bilər, açıq aydın zəif də ola bilər. Nəyə görə? Çünki Həsənin Əbu Hüreyrədən eşitməyində, yəni, cümhur alimlər deyir ki, eşitməyib Əbu Hüreyrəni. Yəni, avtomatik hədis nə olur? Zəif olur. Ya tədlislə, ya munqati ilə. Burada və Muhammed gətirməyi ilə İmam Buxari qeyd edir ki, və Muhammed, Həsən burada Muhammedə tabi olub. Yəni, Muhammed kimdir? Muhammed ibn Sirin, Əbu Hüreyrənin ondan ən çox rəvayət edən, onun ən siqə tələbələrindəndir. Ona görə bununla da bu şübhə aradan qalxmış olur və hədis nədir? Səhihdir, orada heç bir ixtilaf yoxdur. Və isnadı qutaraq ondan sonra hədisimizə keçərək və axırda hədisi gətirəndən sonra İmam Buxari bir dənə də başqa isnad gətirir. Və Üthmən Əl-Müəzzin. Deyir ki, Üthmən ibn Müəzzin təzədən İmam Buxarın elə bir ikinci şeyxdən, Osman ibn Müəzzinə rivayət eləyir, o da hicrətin 220-ci ilə dünyasında yaşayıb. Qalə həddəsənə Avf. Yəni, burada nə idi? Burada Əhməddən Ruh, sonra Avf idi. Burada isə bir basa, burada 3 nəfər var idi, burada 2 nəfər var idi, düzdür. Ən Muhammed, yenə Ən Əbi Hüreyrətə. Ən Nəbi Sallallahu Muhammed ibn Sirin. Burada İmam Buxari bu iki sinadı gətirməklə deyirlər ki, nədir? Birinci yaxşı, sual oluna bilər ki, əgər Həsən İxtilaf varsa ki, Həsən zəif yox, Həsən Əbu Hüreyrəni görməyib və yaxud müdəllisdir. Niyə görə İmam Buxari burada Həsəni qeyd edir? Muhammed deyə bilərdi, sakitcə, yəni Muhammed ibn Sirin də deyə bilərdi. Deyirlər ki, İbn Həcər deyir ki, hədisi İmam Buxari şeyxlərini necə eşidib, o isnadı, elə də rəvayət edib. Bu birinci. İkinci isnadı gətirməkdə məqsəd nədir? Burada hədisi fayda var. Birinci nədir? Tələb ulubul isnad. Yəni, hədis elmində nədir? Biz bilirik ki, isnadın uzunluğu var. Ulubul isnad deyən nədir? Ələ isnadən. Yəni, isnad nə qədər qısadırsa, o isnad uca sayılır. Bəyəq ona görə qeyd etdim. Bax, burada Osman həddəsinə Avf, iki nəfər, İmam Buxarıdan. Yuxarıda isə Osman Ruh, sonra Avf, üç nəfər. Birinci hədis isnad beşlikdir, ikinci hədis isnad nədir? Rubaidir. Yəni, ikinci isnad, İmam Buxarı ikinci isnad gətirməklə iki məsələni qeyd edir. Birinci, aşağıdakı isnad yuxarıdakından yuxarıdakından zəifdir şey baxımından, nədir? İmam Buxarın bu şeyxi ruhdan zəifdir, yuxarıdakı sinatdan ruhdan zəif. Ruh mutqindir, dedi ki, ən güclü hədis ravilərindəndir. Sanki onu qeyd eləməklə hər ikisini xeyrini cəmr etmiş olur. Aşağıdakını da gətirir bir, həm Muhammedə tabin olaraq, mütabi olaraq ki, yəni Muhammeddən birbaşa, həmçinin ulubul isnad. Gətirir ki, mənim bundan daha qısa isnadım da var. Sadəcə olaraq mən sizin üçün əlavə isnad verdim. Buradakı daha güclü. Yəni, isnad etibarilə, say etibarilə bu güclüdür. İnsan etibarilə yuxarıdakı isnad bundan güclüdür. Və sonra İmam Buxari növbəti hədisə keçid alır. Həmən hədisi buyurur. 47-ci hədis qeyd etdi ki, həddətinə ən İl-Həsən və Muhammed ən Əbi Hüreyrətə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi ve sellem qal. Mən ittəbə cənazətə muslimin, imanə və ihtisabən və kənə məhu hətta yusallə əleyhə və yafruğa min dəfnihə fə innəhu yərciu minəl əcri bi qirateyn. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, kim müsəlmanın cənazəsinə ardınca gedərsə, imanə və ihtisabən, iman olaraq və savabını Allahdan umaraq və onun da dəfn edib, namaz qılıb, dəfn edilənə qədər o cənazə ilə olarsa, yəni onu cənazə ilə namaz qılıb, onu dəfn edərsə, o iki qirat əcrlə qayıdar. İki qirat əcrlə qayıdar. Sonra hədisin davamında buyurur, Kullu qiratin misli Uhud. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər bir qirat Uhud dağı boydadır.
وَمَنْ صَلَّ عَلَيْهَا ثُمَّ رَجَعَ قَبْلَ اَنْ يُتُدْفَنْ فَاِنَّهُ يَرْجُ بِقِيرَاتٍ. Və kim də cənazə namazını qılarsa, dəfn olmamış qabaq, dəfn etmədən qayıdarsa, ona nə var? Bir qirat var. Və qirat da necə gəlib rəvayətlərdə? Uhud kimi gəlib, sonra gəlib Mislü Cəbələyin Azimeyn, iki böyük dağ boyda gəlib, yəni qiratın təfsiri. Və İmam Əbu Zinəd Əl-Qurtubi buyurur ki, Peyğəmbər sallallasın burada elə bir ki, müsəlmanların həm bir-birinə əlaqədə olmaqlarını, həm dünyada ikən, həm öləndə ikən bir-birinə əlaqə olmaqlarını qeyd eləyir. Həyatında xüsusiləşdi bir yerdə olmaq nədir? Qardaşlıq bir yer, bərabərçiliyi. Necə ki, müsəlmanlar qardaşlar. Və onlarla, müsəlmanlarla, yəni, qardaşlıq varsa, əlbəttə qardaşlar arasında nə olmaz? Şəriətə görə əlaqəni kəsmək olmaz. Və ölümündən sonra isə onun cənazəsində dalına getməklə, onu kəfənləməklə, onu bastırmaqla əlaqələndirir. Yəni, müsəlman üzərində olan haqqıdır bu. Və burada imanən, yəni onun bu əməlin şəriətdən əmr olmasına iman və ehtisabən də qeyd etdi ki, Allah Taalanın üzünü, Allah Taalanın savabını istəyərək. Və burada nə var? Həm ərkanların əməli var hədisdə, həmçinin qəlb əməlləri var. Ərkan əməli cənazənin arxasına getmək, qəlb əməli imanın ehtisabən. İman edərək və savabını Allahdan umaraq. Və bu da həmçinin nə var? Müsəlmanın əməlinin qəbul olmağının iki şərti var. Yəni, ixlas və mütəbə. Və burada bir dənə qeyd etmək lazımdır. فَإِنَّوْ يَرْجُ مِنَ الْأَجْرِ بِقِيرَاتَيْنِ İnsan o dediyimiz əməlləri edərsə, iki qiratla qayıdar. Müslümin rivayətində keçir ki, dedim, iki böyük əzəmətli dağ və bir rivayətdə keçir, əsxaruhuma mislə uhud. Və onların o iki böyük dağın ən kiçiyi Uhud boydadır. Və həmçinin Müslümdə keçir, kimdir cənazənin arxasında gedərsə, iki qirat savab qazanmaq istəyirsə. Burada bir qeyd gəlib, mən xaraca mə cənazətin min beytihə. Burada vacib bir əlavə var. Kim cənazəyi evindən çıxarsa, evindən müşahidə edərsə, və sallə aleyhə, thumma təbiyyə hətta tudfən. Və ona namaz qılarsa, onun arxası gedərsə, ona namaz qılarsa, dəfn oluna qədər, ona iki savab var. Yəni, bu rivayət bunu açıqlayır ki, yəni, yoldan qoşulmaq yox, əgər evindən cənazənin çıxacağı yerdən tabi olursansa, o zaman iki savab var, yoxsa bir savab var.